Mübariz Qurbanoğlu Mənsimov, xeyirsevər, vətənpərvər Azərbaycanlı iş adamı, siyasətə heç bir bağlılığı olmayan, Azərbaycan və Türkiyədə FETÖ-yə qarşı çıxan, onları ifşa edən yeganə Azərbaycanlı, əvvəl FETÖ istintaqı ilə bağlı bəraət alan, sonda ikinci dəfə eyni cinayətdə günahlandırılarak həbs edilən, təqsiri sübuta yetmədiyi halda bugünə qədər həbsdə saxlanılan Mübariz Qurbanoğlu Mənsimov hələ də sərbəst buraxılmayıb. Milyonlarla Azərbaycanlı və Türkiyə ictimaiyyəti bu haqsızlığa dur deyir. Mübariz Mənsimovun Azərbaycanda yaşayan bacıları Ümid TV-yə danışdı. Qardaşımız FETÖ-çü ola bilməz, o bir xeyirsevər və vətənpərvər Azərbaycan övladıdır. Qurbanoğlunun böyük bacısı Zemfira Ağayeva, mənim qardaşım FETÖ-çü ola bilməz, ona şər atırlar, o vətənini, dövlətini, Azərbaycan və Türkiyə prezidentlərini sevən adamdır. Mənim qardaşım mart ayında həbs olundu, bizim buna heç inanmağımız gəlmədi, çünki mənim qardaşım çox saf insan olub həmişə, həmişə doğru yolda olub, biz bu yolda onun olmasına qətiyyən inanmırıq. Mənim qardaşım yardımsevər insan olub, xalqını, millətini sevən insan olub, həmişə xalqın yanında olub. Başqa cür mənim qardaşım heç ola da bilməz. Mənim qardaşım ancaq belə ola bilər. Çünki o həmişə doğru yolda olub, o iş adamı olub. Fətullah Gülanla heç vaxt əlaqəsi olmayıb, ola da bilməz. Mənim qardaşım həmişə doğru yolda olub, həmişə prezidentlərinin yanında olub, dövlətinin yanında olub. Mən dövlət başçımızdan xahiş eləmək istəyirəm. Xahiş edirəm ki, mənim qardaşımın bu işinə onlara dəstək olsunlar, onlardan kömək gözləyirəm. Vice prezidentimiz Mehriban xanım Əliyevə müraciət edirəm. Xahiş edirəm ki, mənim qardaşımın bu işinə əlaqəli olaraq bizə dəstək olsunlar. Mənim qardaşım həmişə Türkiyənin yanında olub, həmişə onları dəstəkləyib. Mənim xəstə atanım, anam var orada Türkiyədə, mənim qardaşımın yolunu gözləyirlər, elə bilirlər ki, qardaşım işlə əlaqəli olaraq harası gedib iş dalıyca, bu xəstəliyə görə yollar bağlı olduğuna görə gələ bilmir. Onların xəbəri yoxdur ki, oğlanları həbsdədir. Türk dövlətinin başçısına müraciət edirəm, xahiş edirəm artıq dərəcədə, mənim atama, anama xatirə heç olmasa qardaşımı ev həbsinə buraxsınlar. Qurbanoğlunun digər bacısı Gülnişan Qarayeva, qardaşımız günahsız yerdə həbs olunub, onun FETÖ-çü olması mümkünsüzdür. Bu qardaşımıza qarşı bir iftiradır. Mübarizin bacısı kimi onu deyə bilərəm ki, mən Bakıda idim, həmən Ərəfət, təzəlikcə gəlmişdim Türkiyədən. Xəbər eşitdim, inanmadım. Sonra evə zəng elədim onlara, qardaşım bilə. İşçilərə götürdü, dedi ki, düzdür. Səhər gəlib evdən alıb aparıblar. Mən də dedim, yəqin ki, çağırıblar ki, nəsə sorğu suala ki, bıraxacaqlar. Sonradan məlum oldu ki, adı onun FETÖ ilə əlaqəli nəsə içəri alıblar. Yenə biz inandıq ki, yenə necə olsa bıraxacaqlar da. 17-ci məhkəməsi oldu, aldılar içəri. Yəni, indi gözləyirik, inanmırıq, biz qətiyyən inanmırıq, qardaşımız bizim əsl FETÖ-çü ola bilməz. Çünki biz neçə illərdir eşidirik ki, həmişə Fətullah Gülənin əleyhinə danışır, yəni qəbul eləmirdi onu, heç cürə qəbul eləmirdi. Hətta burada onun çağ öyrətim məktəbləri var idi, onun belə əleyhinə idi ki, orada düz yolla uşaqlar tərbiyələndirilmir, onun da əleyhinə idi. Həmişə düzgünlərin tərəfində olub qardaşım. Qardaşım həmişə xeyriyyətçi olub, əzəldən çörəyini özü qazalan olub, ailəyə dəstək olub. Xəstələr kimlər müraciət edib, heç kimi qapısından boş qaytarmayıb, neçə tələbəni oxudurub, onu deməyə ehtiyac yoxdur. Onu hər kəs bilir ki, nə qədər tələbəyə, xəstəyə yardımcı olub o. Prezidentlərimizə qarşı həmişə düz yolda olub, haqq yolunda olub, həmişə onların yanında olub. Mən birinci, ilk növbədə Azərbaycanımızın prezidenti İlham Əliyevə, Mehriban xanıma, birinci xanıma müraciət edib deyirəm ki, xahiş edirəm sizdən. Siz də bizə dəstək olun, Mehriban xanım, bir iki növbədə sizə deyirəm, sizə, siz də anasız, siz də bacısız, bizim səsimizi eşidin. Sizdən dəstək gözləyirik, Mehriban xanım. 4 aydır ki, gecəmiz, gündüzümüz yoxdur. Yəni ki, biz bilirik ki, bizim qardaşımız FETÖ-çü deyil, ona görə bu bizə çox təsir edir ki, qardaşımız nahaq yerdən həbs olunub. Sizdən dəstək gözləyirik, Mehriban xanım, siz anasınız, sizə güvənimiz böyükdür. İnanırıq ki, siz bizə yardım edəcəksiniz, İlham Əliyevə müraciət edirik.
ondan da yardım gözləyirik. Dəstəklərini bizdən əsirgəməsinlər. Erdoğan bəyə müraciət edirəm. Qardaşım həmişə Türk dövlətinin yanında olub, Türkiyənin yanında olub. Pis günlərində, yaxşı günlərində həmişə onlara dəstək olub qardaşım. Erdoğandan da xahiş edirəm, cənab prezident, cənab cumhurbaşqanı, Mübariz bəydən köməyinizi əsirgəməyin. Mübariz Qurbanoğlunun bacısı Zeyvər Abuzarova, qardaşım ikinci dəfə eyni cinayət işi ilə bağlı həbs olunub. Biz FETÖ damğasını qəbul etmirik. Qardaşım FETÖ-çü ola bilməz. O, FETÖ-ya qarşı olan bir adam olub. Bunu hər kəs bilir. Bunu dilə gətirmək çox ağırdır bizim üçün. Mart ayının 15-də Mübariz, yəni 2-3 gün idi ki, əməliyyatdan yenicə çıxmışdı. 15-də səhər tezdən Mübariz apar topar evindən alınıb, həbs olunub. Yəni, heç bir söz deyilmədən həbs olunub. Ayın 17-sində də gecə ilə məhkəməsi qurulub, yəni ona tutuqlanma əmri verilib. Oradan da Silivri həbsxanəsinə sevk edilib. Mübariz bəyin, yəni yeni əməliyyatdan çıxmağı bizi çox narahat edir. Çünki xəstə bir halı ilə onu o durumda həbsxanada saxlama nə qədər doğru düzgündür, yəni ağla sığmaq dərəcədə, yəni bizə çatmır. Biz bacıları olaraq ona görə çox narahatıq. Çünki hal-hazırda Mübariz bəyin bugünə qədər sağlıq durumu yerində deyil. Mübarizin həbs olunmağını FETÖ ilə əlaqələndirirlər. FETÖ deyəndə, yəni bu dörd hərfin mənası çox ağırdır bizim üçün. FETÖ sözünü mən bu qədər, indiyə qədər, ancaq nə bilim, bu Türkiyədə baş verən hadisələrlə əlaqələndirəm, 15 Temmuzda baş verən hadisələrdən eşitdim, duydum. Yəni, ağla sığmaz, çünki mənim qardaşım hər bir zaman FETÖ ilə mübarizə aparıb, hər zaman ona qarşı çıxıb. Bugünkü gündə mənim qardaşımı FETÖ suçlaması ilə tutdurub həbsxanaya salmaq özü ağla sığmazdı. Mən bir tək mübarizin bacısı olaraq deyil, bir Azərbaycan vətəndaşı olaraq, yəni mübarizə bu sözü, bu kəlməni yaraşdırmıram. Çünki bu kəlmə çox ağırdır bizim üçün. Bu elə bir damğadır ki, yəni bunu biz heç cür təmizləyə bilmərik. Mənim qardaşım bu haqsızlığa, bu damğanın ona qarşı olan vurulmasına çox əsəb keçirdi. Yəni özünün tutuqlanmasına deyil, bu damğanın ona vurulmasına çox hirslənir. Hal-hazırda biz ailəsi olaraq 4 aydır nə gecəmiz, nə gündüzümüz var. Daha çox məni narahat eləyən xəstə valideynlərimdir. Çünki onlar 4 aydır övladlarının yolunu gözləyirlər. Onlar indiyə qədər ümid edirlər ki, övladları başqa bir dövlətdə pandemiya ilə əlaqədar orada, yəni Türkiyəyə geri qayıda bilmir. Xəstə valideynlərimi bugünkü gündə qardaşımın həbs olunmağının xəbərini duymuşsalar, hansı hala düşəcəklərini, yəni ağlıma belə sığışdırmıram. Çünki mənim valideynim, atam təzyiqindən təzyiq xəstəsidir, şəkər xəstəsidir. 3 dəfə dal-dala mənim atam beyin qanaması keçirdib, ölümdən son dönəmdə onu geri qaytarmışıq. Ona görə bu məlumatı atamızdan, valideynlərimizdən gizlədirik. Mən hal-hazırda dövlət başçısına və onun birinci vitsi prezidenti Mehriban xanım Əliyevaya müraciət etmək istəyirəm. 4 ay bundan öncə Mehriban xanım xalqına müraciətində bulundu. Bir ana kimi, bir bacı kimi xalqını çağırışa çağırdı ki, pandemiyaya qarşı, yəni gəlin bir olaq, əlbir olaq bu ağır dönəmdə salamatçılıqla çıxaq dövlətimiz, yəni çox böyük itkilər verməsin. Mən də Mehriban xanım sizə üzümü tutub, sizdən bir ana kimi, bir bacı kimi xahiş edirəm, ricada bulunuram. Mübariz hər zaman istər Azərbaycan olsun, istər Türkiyə olsun, dövlətinin yanında oldu, arxa dayaq oldu. Yəni prezidentinin bütün yəni əmrlərinə riayət elədi. Bugünkü dönəmdə mən də sizdən xahiş edirəm. Bacısı olaraq deyil, yəni bir Azərbaycan vətəndaşı kimi, Azərbaycan oğlunun elə bir ölkədə, yəni ki, dustaq olmasının əleyhinəyəm. Mən xahiş edərdim ki, bugünkü dönəmdə bizə arxa dayaq olasınız. Biz bacıların səsini duyasız, eşidəsiz. Yəni siz də bilirsiniz, bacısız. Bilirsiniz ki, biz bacılar nə haldayıq, nə durumdayıq. Xahiş edirəm, bizim müraciətimizi eşidin. Yəni bizə diqqət eləyin. Mübarizin arxasında deyənin bir xalq olaraq, bir dövlət başçısı olaraq, bir ana və bacı olaraq sizdən xahişdə, ricada bulunuruq. Xahiş edirik bizim müraciətimizi nəzərə alasınız. Xalqımızın yanındayıq, ölən şəhidlərimizə Allahdan rəhmət diləyirik, yaxın əqrabalarına Allahdan səbir diləyirik və dövlətimizə, ölkəmizə başın sağ olsun vətən deyirik. Yəni biz də bir Azərbaycanlı kimi əlimizdə nə gələcəksə əsirgəmərik.
Mənsimovun kiçik bacısı Mətanət Mənsimova, qardaşım öz zəhməti ilə qazanıb, harama əl uzatmayıb, qardaşım FETÖ-çü ola bilməz, o xeyirsevər bir insandı, Azərbaycan və Türkiyə üçün çalışıb, o FETÖ-yə qarşı mübarizə aparıb. Mart ayının 15-də işidəndə ki, qardaşımız FETÖ suçlaması ilə həbs olunub, çox pis oldu. Çünki qardaşımız həmişə FETÖ qrupuna qarşı, Azərbaycanda qarşı çıxan yeganə insan olub. O həmişə Fətullah Gülənlərin qarşı çıxmışdır. 2017-ci ildə Türkiyədə Mübariz Mənsimova qarşı FETÖ silahlı terror etkisi ilə bağlı əlaqəsi olduğu ittihamı irəli sürürdü və 2019-cu ildə isə heç bir əsas olmadığı üçün Mübariz Mənsimovun bu cinayət işinə xitam verildi. Atam uzun müddətdir ki, xəstədir. Anam da həmçini. Onlar 4 aydır ki, oğlanlarının, övladlarının yolunu gözləyirlər. Hətta heç bilmirlər ki, onların övladları həbs olunub. Xahiş edirik buna görə prezidentimizdən, vitse prezidentimizdən, Türkiyə dövlətinin Cumhurbaşqanı Recep Tayyip Erdoğan'dan xəstə atamıza, anamıza xatir, onların övladlarını tez zamanda onlara qovuşdursunlar, bu həsrətə, bu ayrılığa son qoysunlar. Bir bacı olaraq Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarından, vitse prezidenti Behriban xanım Əliyevadan xahiş edirəm bir bacı olaraq qardaşımıza dəstək olsunlar. Mənim qardaşım həmişə haqq yolunda olub, doğru yolda olub. O heç vaxt FETÖ təşkilatı ilə əlaqəsi olmuyor. Mərd olub. Mənim qardaşım həmişə vətənpərvərliyi, mərdliyi, xeyirxah əməlləri ilə insanların qəlbində sevgi qazanıb. Elə bir insan sizcə FETÖ-çü ola bilərmi? Mən xahiş edirəm ki, prezidentimizdən də, vitse prezidentimizdən də qardaşımıza dəstək olsunlar, ona sahib çıxsınlar. Həmçinin Türkiyənin prezidenti Recep Tayyip Erdoğan'dan xahiş edirəm. Mübariz Mənsimovun işinin baxılmasında, ədalətli baxılmasında ona dəstək olsunlar. Milyonların sevimlisi Mübariz Qurbanoğlu Mənsimovun bacıları Azərbaycan prezidenti və birinci vitse prezidentə Türkiyə Respublikasının prezidentinə çağırış etdilər. Qardaşımız vətənini, xalqını sevir. Həmişə Azərbaycan və Türkiyə prezidentlərinin yanında olub, ehtiyacı olanları qapıdan əli boş qaytarmayıb. Valideynlərimiz onun həbsdə olmasından xəbərsizdirlər. Qardaşımızın səhhətindən çox narahatıq. Ona dəstək olun. Mübariz FETÖ-çü deyil, ola da bilməz. Bu, qardaşımıza atılan bir iftiradır. Sayın Cumhurbaşqanım, Recep Tayyip Erdoğan, bugün biz Mübarizin qardaşları olaraq sizdən ricada bulunuyoruz. Yəni biz Mübarizin FETÖ-çü olmağına asla inanmıyoruz ya kabullenmiyoruz. Siz de onun FETÖ-çü olmadığına inanmadığınıza inanıyoruz. Yəni bugünkü dönemdə ona dəstək olmağınızı yəni sizə ricada bulunuyoruz. Teşekkür ederiz Mübarizin kardeşleri adından. Size teşekkürümüzü bildiririk. Benim kardeşim asla FETÖ-çü olamaz. Benim kardeşim garibanların yanında. Kardeşim o örgütü sevmez de. 15 Temmuz'da herkes buradan mal varlıklarını çekip gittiğinde benim kardeşim tek bir iş adamıydı ki tüm mal varlıklarını buraya taşıdı. Buraya için çalıştı, buraya hizmet etti. Bəzən nahaq haqqı üstələyir, günahkar azad həyatı, günahsız olan isə zindan həyatı yaşayır. Bu nə qədər gerçək olsa da, sonda haqq qalib gəlir. Ədalət, haqqa sadiq olanların tərəfində yer tutar, haqsız olan məğlubiyyətə məhkumdur. Haqq mübarizlədir, mübarizi azad edin.